Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Pensiya ve maaşlardaki artım hamıya şamil ediləcək. Pensiyaların minimum həddinin 280 manata kaldırılması 100 min nəfərin pensiyasına öz təsirini göstərəcək. Baku VES haber verir ki, bu sözleri İctimai Televiziya vasitelerinin açıklamasında Milli Məclisin Əmək ve Sosial Siyaset Komitəsinin sədri Musa Quliyev bildirib. O əlavə edib ki, ötən il 400 azin alan şəxs bu il 478 manat pensiya alacaq. Bu il ərzində pensiyaların bütün növlərinin artımı gözlənilir. Eyni zamanda maaşlardan da artımlar olacaq. Maaşların hər birində 15% artım gözləyirik. Məsələn, 400 manat maaş alanlarda 470 manat civarında artım olacaq.